Rusiyalı politoloq Elmlər Akademiyasının Şərqşünaslıq İnstitutunun direktor müavini Aleksandr Skakov Zəngəzur dəhlizinin Azərbaycan üçün əhəmiyyətindən danışıb. Kanal 13 Moderna istinadən xəbər verir ki, Skakovun sözlərinə görə Zəngəzur dəhlizinin açılması ilə Qarabağ məsələsinin həlli arasında birbaşa əlaqə var. Zəngəzur dəhlizi heç bir avtomobil yaxud sərnişin daşınmasını nəzərdə tutmur. Ən yaxşı halda bu 50 il sonra gerçəkləşə bilər. Dəhliz ilk növbədə dəmir yolu xəttinin açılması üçün nəzərdə tutulub. Rusiya sülh məramlılarına gəlincə, onlar Qarabağda 5 il deyil, 2-25, hətta 30 il qalacaqlar deyə Skakov vurğulayıb.